Qarmon ifaçısı xalq artisti Avtandil İsrafilovla vida mərasimi keçirilir. Heydər məscidində keçirilən vida mərasimində mərhumun ailə üzvləri ilə yanaşı, sənət dostları, mədəni ictimai xadimlər, həmçinin media mənsubları iştirak edir. Vida mərasimi yekunlaşdıqdan sonra mərhumun cənazəsi 2-ci fəxri xiyabana aparılarak dəfn ediləcək. Xatırladaq ki, uzun müddətdir kəskin plevritdən əziyyət çəkən xalq artisti dünən vəfat edib. Onun əvvəlcə Qurd Qapısı qəbirstanlığında dəfn olunacağı deyilsə də, sonradan 2-ci fəxri xiyabana dəyişdirilib.